Dur da bir dur nefes. Tamam. Şimdi bunu belirtin koltuğun altına. Sosial şəbəkələrdə 2-ci Qarabağ müharibəsini əks etdirən növbəti video yayılıb. Videoda işğalçı Ermənistan əsgərləri ilə açıq döyüşə girmiş Azərbaycan ordusunun əsgərləri yaralanmış silahdaşlarına ilkin tibbi yardımı göstərir. Döyüşün hansı istiqamətdə getdiyi məlum olmasa da, əsgərlərimizin yaralı silahdaşını ərazidən sağ salama çıxararaq tibb məntəqəsinə çatdırdığı bildirilir. Şey yoxdur. Biz... Ay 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 uzanmışsın. Tamam bilen değil mi bu uzanmışsın buradan da iyi. Bir ay kabağın bak. Başı bir yere dayı. Ha ha basa bakın. Hadi gez abi inan ki. Sen onu buradan bırakın. Bunu al. Bu ne? Kolunu kaldır. Sen bunu götür buraya koy. Ha koy bana. Sürtük çeşidi, tek çeşit tuttu da bütün nefes. Tamam. Şimdi bunu belirtin koltuğun altına.